Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 3 saylı Göygöl Psixoneuroloji Sosial Xidmət Müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verildi. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və Göygöl Rayonu İcra Hakimiyyəti Başçısının birinci müavini Turani Əliyev iştirak ediblər. Nazir rehabilitasiya mərkəzləri kimi minədək vətəndaşın stasionar şəraitdə rehabilitasiya yönümlü sosial xidmətlərlə təmin olunduğu sosial xidmət müəssisələrinin də müasir tələblərə uyğun qurulması işlərinin aparıldığını bildirdi. Bu mərkəzdə 116 şəxsə stasionar qaydada xidmət göstərilə biləcəkdir. Onların sosial, psixoloji və digər rehabilitasiyası təmin ediləcəkdir. Bu sadəcə dediyim kimi 4-cü bizim müəssisəmizdir. Digər müəssisələrimiz Bakı, Şamaxı və Gəncə şəhərlərində yerləşirlər. Bakı, Gəncə və Göygöl tam müasir standartlara uyğun təmin olunub, artıq istifadəyə verilibdir. Şamaxıda isə təmir və yenidən qurma işləri davam etdirilir və yaxın aylarda Şamaxıdakı psixoneuroloji müəssisədə istifadəyə veriləcəkdir. Xatırladaq ki, hazırda Şəmkir və Qəbələ şəhərlərində 50 çarpaylıq uşaq rehabilitasiya mərkəzinin tikintisi davam etdirilir.